Deyirdilər, qar yağacaq, yağdı. Şimal bölgəsində bütün rayonlara qar yağıb. Ən çox yağıntı Qubanın Xınalıq kəndində qeyd alınıb. Burada qar örtüyünün hündürlüyü 25 cm, temperatur isə mənfi 10 dərəcəyə kimi enib. Qırız kəndində qar örtüyünün hündürlüyü 14 cm, havanın temperaturu mənfi 15 dərəcə olub. Qubanın rayon mərkəzində 5, Xaltan kəndində 10, Şabranda 3, Xızının 6 ağac qəsəbəsində 6, Qusarın Yasab kəndində isə qar örtüyünün hündürlüyü 10 cm-dir.